Rusiyanın nüfuzlu Kommersant qəzeti Qarabağdakı müharibədən sonrakı vəziyyətlə bağlı məqalə dərc edib. Bildirilir ki, Xan kəndində 2 həftədir orduya çağırış başlayıb, amma bunun məqsədini hazırki şəraitdə anlamaq asan deyil. Kommersantın Xan kəndindəki mənbələrinə görə orduya çağırış qarışıq sistemlə aparılır. Çağırışçılardan əlavə olaraq müqaviləli əskərlər də orduya aktiv şəkildə cəlb edilir. Artsaq müdafiə ordusu adlandırdıqları silahlı qüvvələrə çağırış gedişi ilə bağlı heç bir məlumat verilmir. Əvvəl hərbiyə çağırış 18 yaşdan yuxarı kişilər üçün 2 il müddətinə məcburi idi. Silahlı qüvvələrin əsas hissəsi çağırışçılar idi. Müqaviləli əskərlərin sayı çox az idi. Eyni zamanda erməni qoşunları Azərbaycan qoşunları ilə təmas xəttində açıq şəkildə yerləşdirilirdi. Ermənistan çağırışçıları püşkətmə yolu ilə Qarabağda xidmət etmək üçün yollayırdı. 2020-ci il müharibəsindən sonra Ermənistan öz çağırışçılarını Qarabağa göndərməyəcəyini bildirib. Lakin dırnaqarası DQR rəhbərliyi bu məlumatları şərh etməyə tələsmir. Qeyd olunur ki, bölgənin taleyini dəyişdirən müharibədən sonra Azərbaycan vaxtı ilə işğal olunmuş böyük ərazilərdə nəzarətini bərpa edib. Xan kəndidəki yetkililər həm ordunun, həm Xarici İşlər Nazirliyi də daxil olmaqla bəzi qondarma strukturların tamamilə ləğv ediləcəyi barədə iddiaların doğru olmadığını deyirlər. Qondarma Respublikanın Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyan isə ordunun daha peşəkar vəziyyətə gətirərək gücləndirəcəklərini iddia edir. Xarici İşlər Nazirliyinin rəhbəri David Babayan isə Qolos Armeniyaya müsahibəsində itirilmiş ərazilərin qaytarılması xülyasından danışıb. Artsaq ərazilərinin işğaldan çıxarılması xarici siyasətimizin əsas istiqamətlərindən biridir. Amma bunun nə vaxt və necə baş verəcəyini bilmirəm. Arayik Artunyanın qanunsuz rejiminin mətbuat katibi Lusini Avanisyan Kommersantı açıqlamasında dırnaqarası ordudakı islahatlardan danışıb. Dəyişikliklərdən sonra əvvəlki kimi Rusiya Federasiyasının sülhməramlı qüvvələri ilə birlikdə Artsaxın təhlükəsizliyini təmin edəcək öz silahlı qüvvələrinə sahib olacağı deyib. Kommersantın Xankəndidəki mənbələrinin dediklərindən isə belə məlum olub ki, müharibə nəticəsində darmadağın olmuş erməni ordusunun sonrakı taleyi barədə qərarı yoxdur. İmumilikdə təhlükəsizliyi Rus sülhməramlıları təmin edir. Rusiya sülhməramlıları orduya çağırışla bağlı münasibət bildirməyiblər. Azərbaycan Xarici İşlər Nazirliyi, Kommersantın orduya çağırış və Rusiya sülhməramlılarının bu məsələdə hərəkətsizliyi ilə bağlı sualı cavablandırmayıblar.